Salam əziz idmançılar və idman sevərlər. Bugünkü qonağımız İdman Akademiyasının İdman Menecmentinin əsasları fənnini tədris edən müəllim dosent Qasımov Əfqan müəllimdir. Əfqan müəllim, xoş gəlmisiniz. Bizim üçün çox xoş ki, sizi studiyamızda görmək. Siz həm də zamanında mən akademiyada oxuduğum müddətdə mənə dərs keçmişsiniz. Xeyli biliklər əldə eləmişik və bu biliklərdən istifadə edərək bugün sizə bir çox sualları ünvanlayacağıq. Buyurun, sizə salamlayın. Çox sağ olun. Mən də sizləri salamlayıram. Təşəkkür edirəm ki, dəvət etmişsiniz və bizim tələbələrimizin inkişafını görəndə biz də qürur hissi duyuruq. Çox sağ olun, təşəkkür edirəm. Əfqan müəllim, birbaşa mövzumuza keçmək istəyirəm. Əvvəla onu qeyd edək ki, bədən tərbiyəsi və idmanın idarə edilməsi və idman menecmentinin idmanda rolu nədən ibarətdir və bunların fərqlərini zəhmət olmasa izah edin. Deməli, mən bir balaca geniş məlumat vermək istəyirəm. Deməli, bədən tərbiyəsi, idmanın idarə edilməsi dedikdə, bu yeni bir sahə deyil, yeni bir fəndir. Bu İdman Akademiyasında 1948-49-cu ildə tədris planına daxil olunmuşdur. Və hazırda bədən tərbiyəsi idman idarəsi deyil, idman menecmenti adı altında fəaliyyət göstərilir. Deməli, bir balaca giriş vermək istəyirəm ki, idarəetmə və menecment. Bunların oxşar və fərqli cəhətləri var. Əvvəla onu deyək ki, idarəetmə daha geniş anlayışdır. Və elə bir sahə yoxdur ki, orada idarəetmə olmasın. İdarəetmə bütün sahalarda olub və elə düşünürəm ki, bundan sonra da mövcud olacaq. O ki, qaldı menecer, menecment, broker, marketing, sahibkar, bu kimi anlayışlar, bunlar idarəetmənin daha geniş təzahür formasıdır. O ki, qaldı ölkədə bədən tərbiyəsi, idmanın idarə edilməsi, müasir mərhələdə ölkədə idarəetmə iki prinsip, idarəetmənin dövlət və ictimai prinsipləri əsasında həyata keçirilir. Və Azərbaycan Respublikası bədən tərbiyəsi idman haqqında qanunun tətbiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin fərmanı olmuşdur. 27 avqust 2009-cu il 147 sayılı fərman. Və o fərmanda göstərilirdi ki, ölkədə bədən tərbiyəsi idmana rəhbərlik, bu fəaliyyətin idarə olunmasında əsasən məsuliyyət aşağıdakı dövlət təşkilatlarının üzərinə düşür. Buna baxmayaraq, bir sıra dövlət təşkilatlarında bəzi funksiyaları onların strukturuna daxil olan ictimai təşkilatlar tərəfindən həyata keçirilir. Ümumilikdə qeyd edək ki, idarəetmənin formaları var. Bioloji idarəetmə, texniki idarəetmə, ictimai idarəetmə. Bizim sizlə danışdığımız bütün məsələlər ictimai idarəetməyə, buna bəzən ideoloji idarəetmə də deyilir. İctimai və yaxud da ideoloji idarəetmə bu insanların birliyinin idarə olunmasıdır. Nə gözəl, əla, çox geniş formada açıqlama verdiniz. Hətta mən düşünürəm ki və əminəm ki, bu verişdə də sizdən xeyli məlumatlar öyrənəcəyik. Əfqan müəllim, mənim üçün digər bir sual maraqlıdır. Deməli, idarəetmədə çox maraqlı və geniş sahədir və idman meneceri, belə konkret sualı konkretləşdirsə, idman meneceri həm də hansı sahələrə bələd olmalıdır? Hansı sahələri bilməlidir? Menecment bir sahədir. Amma menecer isə müzrə tutulan idarə edici rəhbərdir. Burada təkcə ilə bilikli, savadlı olmaqla deyil, ümumiyyətlə nəinki menecer, hər bir idarə edici o müxtəlif sahələri özündə birləşdirməlidir. Belə ki, idarəetmə bir elm kimi pedaqoji elmlər sırasındadır. Pedaqoji biliklər sırasındadır. Nəzəri biliklərə aid, sahəyə aiddir və çox mürəkkəb sosial bir sistemdir. Onun mürəkkəbliyi ondan ibarətdir ki, burada tabelikdə olan, yəni idarə olunan canlı insandır. Və bu canlı insanlar müxtəlif olduğu kimi bunlara fərqli münasibət də olmalıdır. Ona görə də hər bir idarə edici rəhbər, bir menecer, o təkcə bilikli, savadlı olmaqla deyil, o digər sahələri,
pedaqogikanı, psixologiyanı, iqtisadiyyatı, təsərrüfatçılığı və digər sahələri özündə cəmləşdirməlidir. O halda bu sahəni, yəni bədən tərbiyəsi, idman sahəsini idarə etmək daha yaxşı olardı. Bir sözlə, menecment başqa elmi biliklərlə qarşılıqlı əlaqədir. Bəli, icazənizlə mən də biraz bir iki elimdə əlavə etmək istəyərdim ora, hələ yadımda qalan. Hüququ çox gözəl bilməlidir, marketing sahəsini çox gözəl bilməlidir, bazarı dəyərləndirməni gözəl bilməlidir. Çünki düşünürəm ki, həm də siz o vaxt bizə elə tədris etdiyiniz zamanlarda bunları sizlə biz dərs vaxtı müzakirə edirdik bu məsələləri. Düşünürəm ki, idman meneceri həm də ki, idman təşkilatlarını sosial institut kimi araşdırır, mahiyyətini analiz edir və onları tənzimləyən bir şəxs sayılır. Ona görə də bütün aspektlərini bəli, mənə görə bilməlidir bu. Və niyə o sualları mən verdim? Deməli, idman meneceri, idman menecmentində ümumiyyətlə iqtisadiyyata inteqrasiya edəsək, 3 səviyyə var da, indi ona ingilislər level deyil. Misal makro, mikro və mezo levellar var. Yüksək, orta və aşağı levellar. Kiçik levellar nəzərdə tutaq. Misal bayaq siz elə makro səviyyədən danışdınız, dövlətin idman siyasəti və buna da daxil ki, az öncə verilişdən əvvəl sizinlə biz danışdıq. Avropa oyunları vardı, MDB oyunları vardı, İslam oyunları vardı və digər oyunlar, digər böyük nüfuslu təşkilatlar var ki, Azərbaycan bunlara ev sahibliyi edibdir və çox yüksək səviyyədə keçirilibdir. Hətta mən onların birində də özüm iştirakçı olmuşam və müşahidələrimə görə və oxuduqlarımıza görə bütün bu yarışların keçiriləndə, tarixində ən gözəli Azərbaycanda başlayıb və bu da demək ki, Azərbaycan makro səviyyədə çox güclü, ideal şəkildə təşkilatçılığı bacarır. Mezo səviyyədə də bizim federasiyalar nəzərdə tuturuq və idman təşkilatlarını, sonra federasiyalar nəzərdə tuturuq və mikro səviyyədə də biz kiçik klublar və idmançılar. Mənim üçün çox maraqlıdır. Makro səviyyədə bizdə çox yüksək səviyyədədir, amma idman təşkilatlarına bağlı mezo və mikro səviyyədə bizdə nisbətən ondan aşağıdır və bununla bağlı biz təbii ki, akademiyada biz deyəndə siz nəzərdə tutaq, tədris edirsiniz, dərs keçirsiniz, bunlar nəzəriyyəsini. Və bu nəzəriyyələri biz istifadə edəndə hansı metodlardan istifadə edirik ki, bu mezo və mikro səviyyələr iqtisadi tərəfdə güclənsin? Əvvəla onu qeyd etmək istəyirəm ki, idarə etmədə də, yəni əgər biz menecmentdən danışırıqsa, burada da dediyiniz kimi 3 səviyyə var. Deməli, top menecer ən yüksək, orta və aşağı. Yuxarı getdikcə idarə edicilərin sayı azalır. Yəni, vahid rəhbərlik olur. Baxmayaraq ki, vahid rəhbərlikdir, orada bütün məsələlər kollegial şəkildə qərarlar qəbul olunur. O ki, qaldı, bunların idarə olunmasına müasir mərhələdə bazar iqtisadiyyatıdır. Əvvəllər inzibati idarə etmək idi. Bütün rəhbər təşkilat nümayəndələri gözləyirdilər ki, bunlara nə göstəriş verəcək, onları icra edirlər. Amma indi bazar iqtisadiyyatı olduğu üçün bir sərbəstlik yaranır. Deməli, bu idman təşkilatlarının rəhbərləri də müxtəlif formalarda vəsaiti cəlb etməlidirlər. Yəni, bütün məsələlər idman klubları federasiyaların strukturundadır, fəaliyyət göstərirlər və bu klubların inkişafı üçün ilk növbədə bunların qurğusu və sponsorları. Sponsor dedikdə maliyyəsi olmalıdır. Əgər bunlara maliyyə dəstəyi, yardımları olarsa, onlar yüksək səviyyədə inkişaf edə bilərlər. Aydındır, Haqqan müəllim. Və mən növbəti suala keçmək istəyirəm. Müasir dövrümüzdə indi idarə etməni modelləşdiriblər və ölkələrə görə bunlar bölünübdür, belə deyək də var. Amerika modeli var. Amerika modeli əsasən bayaq siz qeyd elədiniz, az öncə bazar yönümlüdür və biznes yönümlüdür və Avropa modelləri var ki, sosial yönlüdür. Bu biletlərin satışıdır, sonra maliyyə dəstəyinin əldə olunmasıdır, digər vasitələrlə, informasiya və texnologiya vasitələrlə maliyyə dəstəyinin əldə olunması və var Asiya modeli var və burada daxildə əsasən götürüb biz çip modeli və Sovet modelini götürürük və orada da mərkəzləşmiş sistemdir. Siz az öncə qeyd elədiniz ki,
yuxarıdan aşağı necə gedir? Bizdə əsasən onda belə nəticə gəldi ki, mərkəzləşmiş sistemi götürmüşük biz idarə etmədən. Bəli, biz hər hansı bir hüquqi normativ sənəd qəbul olunanda özündən yüksəkdə hüquqi bazaya söykənməlidir. Və bu məsələlərin də idarə olunması əsasən bədən tərbiyəsi idman haqqında qanuna söykənir. Aydın məsələdir ki, bədən tərbiyəsi idman haqqında qanunda konstitusiyaya uyğun olmalıdır. Və bədən tərbiyəsi idman haqqında qanun hazırlanılarkən müxtəlif dövlətlərin bədən tərbiyəsi idman sistemi öyrənilir və yekunda deməli Müstəqil Dövlətlər Birliyi və İngiltərənin bədən tərbiyəsi sistemindən götürülmüş müasir müstəqil Azərbaycanın bədən tərbiyəsi sistemi və idarə etmə sisteminə uyğunlaşdırılmışdır. Hə, tamam. Onda belə çıxır ki, biz əsasən həm də Avropa modelinə inteqrasiya eləmişik, yəni sosial tərəflərini götürmüşük, sosial yönümlülüyü. Siz akademiyada tədris edəndə bununla bağlı, federasiyaların inkişafı ilə bağlı, misal üçün, hansı metodlardan istifadə edirsiniz? Qalın ki, idman təşkilatları, federasiyalar necə inkişaf etdirirlər bilər? Necə maneə dairəsindən çıxa bilər? Burada üzr istəyirəm, söhbət iqtisadi inkişafdan gedir. Federasiyalar, bunlar mənfəət güdməyən, qeyri-kommersiya təşkilatlarıdır. Və bədən tərbiyəsi idman haqqında qanunun 9-cu maddəsinin 2-ci bəndində qeyd olunub ki, bədən tərbiyəsi sahəsində kommersiya və qeyri-kommersiya təşkilatları yaradıla bilər. Amma biz müqayisə etsək, onu da qeyd edim ki, hazırda biz qüvvədə olan 2009-cu il qanunundan danışırıq. Amma qüvvədən düşmüş 97-ci il qanununa istinad etsək, o qanunda yazılmışdı ki, əsas məqsədi gəlir əldə etmək olmayan təşkilatlar, ictimai təşkilatlar hesab olunur. Hərçəndir ki, qanunun 63-cü maddəsində qeyd olunub ki, yeni qanun qüvvəyə mindikdən sonra bundan əvvəl qəbul olunan bütün hüquqi normativ sənədlər qüvvədən düşmüş hesab olunmuşdur. Sadəcə biz müqayisə üçün köhnə qanunu xatırlatdıq. Sual oluna bilər ki, kommersiya və qeyri-kommersiya, deməli, istər Milli Olimpiya Komitəsi, Paralimpiya Komitəsi, federasiyalar, assosiasiyalar, bunlar qeyri-kommersiya təşkilatlarıdır. Kommersiya təşkilatlarının və qeyri-kommersiya təşkilatlarının oxşar cəhətləri ondan ibarətdir ki, kommersiya təşkilatları əldə etdiyi o mənfəəti istədiyi kimi sərf edə bilir və xaric edə bilir. Amma qeyri-kommersiya təşkilatları əldə olunan o vəsaiti yalnız o idman növünün inkişafına sərf edə bilər. Və federasiyalar üçün mən elə düşünürəm ki, dövlət büdcəsindən müəyyən dərəcədə vəsait ayrılır. Müəyyən dərəcədə subsidiyalar verilir, güzəştli kreditlər verilir, faizsiz kreditlər verilir. Amma mən elə düşünürəm ki, bu yetmir. Əgər federasiyalara, o sponsorlar axını daha çox olsaydı, mən elə düşünürəm, burada bədən tərbiyəsi idmanın inkişafına daha böyük dayaq göstəriləcəkdir. Hərsəndir ki, bədən tərbiyəsi idman haqqında qanunda da göstərilir ki, bədən tərbiyəsi idmana sponsorluq edən hüquqi fiziki şəxslər qanunvericilikdən nəzərdə tutulmuş qaydada, nəzərdə tutulmuş hallarda onlara bəzi güzəştlər edilir. Amma o bütün hallarda əgər o sponsorlar vergidən azad olsa, mən elə fikirləşirəm ki, onda təşkilat sponsoru yox, sponsor təşkilatı axtaracaq. Və bu da bədən tərbiyəsi idmanın inkişafına böyük qayğı diqqətə gətirib çıxaracaqdır. Mən çox gözəl vurğuladınız bunları. Məsələ burasındadır ki, biz bayaq qeyd edirik ki, bizim federasiyalar həm də sosial yönümlüdür və digər tərəfə də keçsək, bizdə federasiyalar yenə modelinə görə iki hissəyə bölünür. Olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar və qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar. Hərdən bizim nəzəri baxışımızla, təcrübi baxışımız reallıq üst-üstə düşmür. Niyə? Çünki, üzr istəyirəm, qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar qismən, siz daha gözəlmisiniz, qismən dövlətdən dəstək görür. Amma olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar isə dövlətdən birbaşa dəstək görürlər. Burada yarışların təşkili, yarışların idarə olunması,
idmançıların yarışlara getmək üçün maliyyə vəsaitin əldə olunması və digər xərcləri birbaşa dövlət və birbaşa Gənclər və İdman Nazirliyi qarşılayır. Amma təəssüf ki, tək Azərbaycanda, bütün dünyada belədir ki, qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar biraz inteqrasiyalar eləməlidir və mən nəyi düşünürəm, biz Avropa modelini götürürsə, bunu da nəzərə almalıdır ki, misal üçün, səhv eləmirəmsə, misal üçün, Avropanın hegemon dövlətlərindən Fransadır, 84 milyon əhalisi var, təxmini bildiyimə görə 68 milyon bir Almaniyadır, sonra bir 18 milyon Hollandiyadır. Azərbaycanla cəmi üst-üstə gələn bunların içində İsveçrədir ki, biz elə ikimiz də demək olar 10 milyon yarım hesab olunur. Bizdə bu sponsorluq əməkdaşıdır, biletlərin satışıdır, informasiya və texnologiya vasitəsilə gəlirlərin əldə edilməsi biraz mənim üçün utopiya sayılır. Müşahidələrimə görə deyirəm, indi siz də geniş bunları görürsünüz hər zaman. Ona görə mən düşünürəm ki, biz biraz yerli və beynəlxalq donorlardan istifadə etməliyik federasiyalar üçün. Mən elə yeri gəlmişəm, bununla bağlı bayaq sizinlə azlıqda söhbət elədik. Bir məqalə yazmışam, hazırda İdman Akademiyasına təqdim eləmişəm. Federasiyalar biraz kəskin deyirəm başlıqdan, amma əslində o şəkildə deyil. Kasıb federasiyalar, idman təşkilatları necə bağlana bilər? Əlbəttə ki, əgər biz bir ev götürsək, bizim evimizdə tutalım ki, cəmi bir ərzaq var yeməyə, bunu digər şəxsin qarşısına qoy, o şəxsin, bu şəxsin, onun müxtəlif üsullarla o məhsulu bişirsən, bir dənədir də, gərək qonşuya biz müraciət edək. Ona görə də düşünürəm ki, biz bununla bağlı həmişə beynəlxalq və yerli startaplardan istifadə edək, layihələrdən istifadə edək, beynəlxalq donorlardan istifadə edək və növbəti suala keçmək istəyirəm. Əfqan müəllim, siz... Bir dəqiq, mən əlavə edə bilərəm. Əlbəttə. Bu məsələ ilə bağlı bir əlavə edim. Deməli, qanuna istinad edək. Bədən tərbiyəsi idman haqqında qanunda qeyd olunub ki, Respublikada bir idman növü üzrə yalnız bir federasiya akreditasiya oluna bilər. Və dövlətin əsas vəzifələrindən biri də odur ki, dövlət tabiliyində və mülkiyyət formasından asılı olmayaraq bütün idman təşkilatları üçün bərabər imkan şəraiti yaratmalıdır. Az öncə qeyd etdiniz ki, necə etmək lazımdır ki, burada yüksəliş, inkişaf olsun. Mən elə düşünürəm ki, bizdə hələ də federasiyaların sayı çoxdur. Yəni biz özümüzü müqayisə etsək, bizdən 7, 8, bəlkə daha çox əhalinin sayına görə çox olan qonşu Türkiyə dövləti ilə biz federasiyaların sayına görə onları ötmüşük. Və federasiyaların respublikada fəaliyyəti üçün də qanunda qeyd olunub ki, respublikada yaradılan və fəaliyyət göstərən bütün idman növləri üzrə federasiyalar müvafiq orqan tərəfindən registr xidmətini keçməlidir. Ondan sonra Ədliyyə Nazirliyi bunlara sertifikat verir. Və burada müvafiq orqan dedikdə Olimpiya İdman Növləri Milli Olimpiya Komitəsi tərəfindən, qeyri-olimpiya idman növləri isə Gənclər İdman Nazirliyi tərəfindən registr xidmətindən keçməlidir. Və ondan sonra bunların nizamnaməsi Ədliyyə Nazirliyi tərəfindən tanınır. Mən elə fikirləşirəm ki, hələ də federasiyaların sayı çoxdur. Onda bir sual doğurur, Əfqan müəllim, mənim üçün maraqlıdır. Necə edək ki, onlar azalır? Axı, müvafiq idman növləri var, düzdür, boks var, kickboxing var, kung fu var, karate var. Siz necə məsəl görürsünüz? Belə demək olar ki, mən elə düşünürəm ki, bizə uyğun gələn idman növləri respublikada inkişaf etdirilsə daha yaxşı olar. Burada bizə kəmiyyət yox, keyfiyyət lazımdır. Onda o icazənizlə mən bir əlavə etmək istəyirəm. Mənim düşüncəmə görə, indi idman təcrübəmə görə də oxşar idman növləri onsuz da ona uyğun federasiyalar yığışdırılmışdır. Mənə görə oxşar idman növləri birləşdirilsə, Daha məqsədə uyğun olar. Çünki mən baxıram karatədə və digər idman növlərinə baxır ki, oxşar idman növləri müxtəlif federasiyaların başlıqları altında fəaliyyət göstərir. Bəli, bunlar yığışlar mənə görə də yaxşıdır. Çünki onların biri digərindən keyfiyyətlidir mütləq. Mən neqativə keçmək istəmirəm keyfiyyətsizlər. Amma söhbət idmançının hazırlığından, məşqçilərdən gedir və ümumiyyətlə yarışın təşkilatından gedir ki, ən güclüsü qalmalıdır ki,
zəiflər daha güclüyə inteqrasiya etməlidir. Və beləliklə də siz dediniz, məndə çox yaxşı olar, həm də federasiyalara diqqət daha da çox olar. Düşünürəm ki. Və növbəti suala keçmək istəyirəm, Əfqan müəllim. Bildiyimiz kimi, bütün dünyada belə bir proyektlər var, Capstone proyektlər var, layihələr. Yəni, bu nədən ibarətdir? Bunun tamaşaçılar üçün açıqlama verək. Akademik və nəzəri bilgiləri praktiki hissədə tətbiq etmək və bunların da əslində var, fundraising var, proyekt. Bu da ki, idman yarışlarını təşkil edilməklə müxtəlif iyanələr toplamaq və bunlardakı idman təşkilatlarının fəaliyyətinə görə, belə deyim də, fəaliyyəti inkişaf elətdirmək üçün müxtəlif layihələr nəzərdə tutulubdur. Və siz hər il İdman Akademiyasında və digər universitetdə dərs keçirsiniz. Xeyli sayıda sizdə idman menecmentini bitirən bizim gənclərimiz var. Bunlarla bağlı belə bir layihələr əldə edirsiniz, layihələr keçirirsiniz. Hansı ki, onlar müxtəlif federasiyalara, müxtəlif idman təşkilatlarına inteqrasiya eləsinlər, orada layihələr hazırlasınlar və orada fəaliyyət göstərsinlər, könüllü şəkildə və ya müqavilə şəklində. Deməli, bizim akademiyada təhsil alan tələbələrimiz son kursda istissalat təcrübəsinə gedirlər. Və konkret bizim sahədə, yəni idman menecmenti üzrə ixtisaslaşan tələbələrimiz son illər bir sıra federasiyalarda 15 həftəlik təcrübələr keçirlər. Və o tələbələrimizdən bəziləri orada iş dəvətləri alırlar və onlar orada işlərlə təmin olunurlar. Hə, nə gözəl. Bu çox gözəldir. Hətta biz də oxuduğumuz müddətdə sizin tərəfinizdən biz də o vaxt federasiyalara gelib orada praktika keçmişik. Amma mənim üçün çox maraqlıdır ki, yaxşı olar ki, biz o beynəlxalq təcrübələrdən istifadə edərək, misal üçün, bugün Azərbaycanda və ya sizinlə söhbət edərdik, 40-dan çox idman federasiyaları var. Federasiyaların üstünlükləri hüquqi tərəfdən ondan ibarət ki, bunlar bir sıra yerli və beynəlxalq donorlardan istifadə etmə hüquqları var. Yəni, donorlar dedikdə biz biraz da açıqlama verək. Startup layihələrdən, qrantlardan və digər layihələrdə istifadə etməklə maliyyə dəstəyi əldə edə bilərlər. Hüquqları var. Saçmamazlıq da ondan ibarət ki, federasiyalarda idarə etməklə bağlı, idman menecmentindən bağlı yetəri qədər ixtisaslı kadr yoxdur. Bu tərəfdən keçirik biz İdman Akademiyasına. Sizin sayənizdə çox sayılı bizim idman menecmentini bitirən bizim gənclərimiz var və nəzəri tərəfini çox gözəl bilirlər. Təcrübi tərəfləri zəifdir. Sizcə biz bunları birləşdirib, yəni bir dənə, bayaq biz qeyd elədik, Capstone bir proyekt edib, yəni layihə edib. Tutalım ki, bu gənclər özləri üçün könüllü bir dəstək yaradırlar və onlar müxtəlif dotasiyalardan, müxtəlif beynəlxalq və yerli donorlardan istifadə edərək müvafiq bir sistem yaradırlar və ona uyğun, tutalım ki, bir layihə var, bu Karate Federasiyasına uyğundur. Misal üçün, beynəlxalqdır, ya tutaq ki, yerlidir, mən də qeyd eləmişəm bizdə də bu layihələrlə bağlı, sosial layihələrin inkişafı ilə bağlı. Bu layihələri tətbiq eləməklə Karate Federasiyasının bir 10 dənə müəllimi, bir 20 dənə idmançını ora dəvət edib, bu layihəni həyata keçirir, mən də buna praktiki şəkildə deyirəm də. Xərclər, tələb olunan xərclər, onlar ödəmə şərti ilə və yerdə qalan məbləğ bütün bu iştirakçılar arasında bölünür. Və beləliklə, federasiya qismən maliyyə azadlığına çıxır, qismən maliyyə əldə edir və eyni zamanda da menecer həm təcrübə toplayır, həm də pul qazanır. Sizcə belə bir əməkdaşlıq eləsək, gözəl olmazmı? Belə layihələr eləsək? Bunlar etsək yox, bunlar artıq gecikir. Bunlara mən də düşünürəm ki, illər öncə başlamaq lazımdır. Bir məsələ də var ki, bu federasiyalar, bunlar birbaşa dövlətdən maliyyələşmir. Dövlət bəzi güzəştlər edə bilər onlara. Amma mən də düşünürəm ki, bu layihələr qismən işin xeyrinə olacaq. Amma burada daha çox, təkrar edirəm,
Hərçənd ki, vergilər haqqında qanunda da qeyd olunub ki, bütün hallarda dövlət vergisi ödənilməlidir. Amma bu sahə sosial sahə olduğu üçün, xidmət göstərən sahə olduğu üçün mən elə fikirləşirəm ki, sponsorlar vergidən azad olunsa, bütün məsələlər həllini tapar. Çox düz deyirsiniz, Əfqan müəllim, amma burada problem birisi nədir? Bax, siz kimi mütəxəssislər, mən özümü nəzərdə tuturam, siz bizdən yaşda böyüksünüz, insan özünü nəzərdə tutması biraz düz deyil. Sizi kimi mütəxəssisləri cəlb etməlidirlər, belə bir layihələr keçməlidirlər və həm şirkətləri dəvət etməlidirlər, eyni zamanda da federasiya rəsmilərini və üçüncü tərəfi, idman menecmentini bitirən gəncləri dəvət eləməlidirlər burada. Və siz bunlara bir layihə hazırlamalıdır, bunlara siz ümumiyyətlə bir seminar keçməlisiniz və hər kəs öz vəzifəsini bilməlidir. Sponsorlar da qorxurlar bir çoxu. Onlar da kömək etmək istəyirlər, amma qorxurlar. Bununla bağlı vahid bir sistem yaradılsa, düşünürəm ki, bax, mənim bayaq az öncə qeyd elədiyim bu layihələr, Kapston layihələr bunlardan ibarətdir. Təəssüf ki, bununla bağlı bizdə bir ictimai birlik də yoxdur. Mən hətta bununla bağlı Nazirliyə də müraciət etmişəm, yəqin ki, sağ olsun. Gənclər və İdman Nazirliyi ictimai fəaliyyət göstərən idmançılara, azad təhqiqatçılara şərait yaradırlar. 2024-cü ildə də sonuncu sağ olsunlar, Gənclər və İdman Nazirliyi təşəbbüsü ilə mənə idmanda göstərdiyi xidmətlərə görə mənzil də verildi prezident tərəfindən. Təşəbbüskarı da Təbrik edirəm. Çox sağ olun. Gənclər və İdman Nazirliyi oldu. Düşünürəm ki, bu barədə də bizə bir köməklik göstərəcək. Mən bu arzumdur ki, belə bir agentlik və ya bir mərkəz yaratmaq və sizi kimi mütəxəssisləri dəvət etmək və hər üç tərəfdə dəvət edib vahid bir sistem yaratsaq, düşünürəm ki, bu məsələlər həll olunur. Siz bayaq düz dediniz, bir layihə ilə, yəni böyük maliyyə əldə eləmək olmaz. Bu, uzun müddətli davam etməlidir ki, bəli. Ənənəvi olmalıdır. Bəli, çox düz deyirsiniz. Belə, Əfqan müəllim, başqa sizin deyəcəyiniz, bizə verəcəyiniz məsləhətiniz, tövsiyəniz? Sağ olun, bir daha dəvət etdiniz. Sizinlə bölüşməyə çox xoş oldu. Təşəkkür ederim. Çox sağ olun, Əfqan müəllim, təşəkkür edirəm sizə. Sportlar verilişinin növbəti buraxılışı sona yetdi. Çox təəssüf ki, vaxt çatışmamazlığından Əfqan müəllimin bir çox məsləhətlərini də dinləyə bilmədik vaxtla bağlı. İnşallah gələn dəfə növbəti verilişlərdə Əfqan müəllim yenə qonaq dəvət edəcək və bizi izləməyə qaçırmayın. Növbəti buraxılışlarımızda idmanla bağlı növbəti verilişləri izləyəcəksiniz. Çox sağ olun, təşəkkür edirik.